Salam, hörmətli tamaşaçılar. Xəbər çağının saat 17 buraxılışı efirdədir. Studiyada sizinlə Natavan Abbaslıdır. Sədərə Ticaret Mərkəzində geniş yoxlamalara başlanılıb. Bakıda pandemiya ilə əlaqədar fəaliyyəti dayandırılan Sədərə Ticaret Mərkəzinin rəhbərliyi bazar ərazisində qanunsuz fəaliyyət göstərən sahibkarlarla bağlı xüsusi komissiya yaradıb. Bu barədə məlumatı Sədərə Ticaret Mərkəzi İdarə Heyətinin müşaviri Mikail Qədimov açıqlayıb. Müşavir bildirib ki, hazırda Ticaret Mərkəzinin bütün giriş-çıxışları nəzarətə götürülüb. Stat. Bu barədə Ticaret Mərkəzinin rəhbərliyi xüsusi qərar qəbul edib. Bazar ərazisində olan bütün mağaza və digər obyektlərə nəzarət gücləndirilib. Komissiya üzvləri mütəmadi olaraq bazarın ticarət aparılan ərazilərinə cəlb edilib. Bazardakı bütün alış-veriş mağazaları yoxlanılır. Ticarət üçün açıq olan obyektlər dərhal qapadılacaq və sahibkar barədə ciddi ölçü götürüləcək. Hazırda ticarət mərkəzində yalnız ofislərin fəaliyyətinə icazə verilib. Statın sonu. Virtual məktəbə qeydiyyat problemi aradan qaldırılır. Vətəndaşlarımız yaxın zamanlarda virtual məktəbə qeydiyyatdan keçə biləcəklər. Bu fikirləri Yeni Çağ açıqlamasında virtual məktəbə qeydiyyatla bağlı yaranan çətinlik fonunda Təhsil Nazirliyinin fəaliyyətinə münasibət bildirən ekspert Elçin Əfəndi deyib. Elçin Əfəndi qeyd edib ki, yeni Təhsil Nazirinin təyinatından sonra bu sahədə müsbət yeniliklər gözlənilsə də, virtual məktəbə qeydiyyat prosesində yaranan problemlər bu gözləntilərə zərbə vurub. Virtual məktəbə qeydiyyatla bağlı yaranan problemlərə görə şagirdlər orada qeydiyyatdan keçə bilmirlər. Bu problem Təhsil Nazirliyinin yeni rəhbərliyindən olan müsbət gözləntilərə zərbə vurub. Bildiyim qədər bu problemin aradan qaldırılması üçün artıq göstərişlər verilib. Qeyd olunur ki, problemin yaranmasının əsas səbəbi isə serverdə xəttin hədsiz yüklənməsidir. Yəqin ki, vətəndaşlarımız yaxın zamanlarda virtual məktəbə qeydiyyatdan keçə biləcəklər, deyə o bildirib. İsveçrə tarixində daha bir ilkə imza ata bilər. İsveçrədə meymunlara konstitusion hüquqlar verilməsi üçün referendum keçiriləcək. Yeni Çağaz xəbər verir ki, müvafiq referendum Sentience Politics heyvan hüquqlarının müdafiəsi mərkəzi tərəfindən təklif edilmişdi və mərkəz 2016-cı ildən bunu həyata keçirilməsi üçün mübarizə aparırdı. Bu məqsədlə 100 mindən çox imza toplayan qurumun müraciəti Basel Stats kontunlu məhkəməsinə təqdim edilib və məhkəmə müraciəti qəbul edərək referendum keçirilməsinə qərar verib. Qeyd edək ki, təklifin referendumda xalq tərəfindən dəstəklənəcəyi təqdirdə İsveçrə tarixində meymunlara hüquqların verildiyi ilk ölkə kimi tarixə düşəcək. Çində yeni virusa kütləvi yoluxma qeydə alınıb. Yeni növ koronavirusun ortaya çıxdığı Çində bu dəfə 3000-dən çox insan bakterial xəstəliyə yoluxub. Çinin Lanzhou şəhərindəki heyvanlar üçün peyvənd istehsal edən dövlətə məxsus biolaboratoriyada sızma nəticəsində 3245 nəfər bakterial xəstəliyə yoluxub. Şəhərin səhiyyə əməkdaşları tərəfindən 22000 nəfərdən analiz götürüldüyü, 1401 nəfərdə xəstəliyə aşkarlandığı, virusun əsasən donuzlar və ev heyvanları tərəfindən yayıldığı bildirilir. Sözü gedən müəssisənin lisenziyası artıq ləğv edilib. Baş prokurorluq müəllim Nadə İsayevanın intiharı ilə bağlı mediaya və sosial şəbəkə istifadəçilərinə müraciət edib. Baş prokurorluqdan Yeni Çağa daxil olan informasiyada bildirilir ki, bəzi kütləvi informasiya vasitələri və sosial media səhifələrində 121 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Nadə İsayevanın qeyri-etik videosunun yayılması ilə bağlı hədələnməsi səbəbindən Nərmanov rayon ərazisində yerləşən hündür mərtəbəli binadan özünü ataraq intihar etməsinə dair məlumatlar yayılıb. Qeyd edilənlərlə bağlı kütləvi informasiya vasitələri və sosial şəbəkə istifadəçilərindən cinayət işi üzrə istintaqın tam, hərtərəfli və obyektiv aparılmasının təmin edilməsi məqsədi ilə istintaqın hazırki mərhələsində dəqiqləşdirilməmiş məlumatların yayılmasından çəkinmələri xahiş olunur deyə mətbuat xidmətindən bildirilib. Bugün Bakı Apellyasiya Məhkəməsində həbsdə olan Müsavat Partiyasının üzvü Tofiq Yaqublunun barəsindəki hökmdən verilən apellyasiya şikayətinə baxılıb. Hakim Elmar Rəhimovun sədrliyi ilə keçirilən prosesdə şikayətə baxılıb və Tofiq Yaqublu ev dustaqlığına buraxılıb. Qeyd edək ki, Nizami rayon məhkəməsi Tofiq Yaqublunun 4 il 3 ay müddətinə azadlıqdan məhrum edilməsi barədə hökm çıxarmışdı. İttihama görə avtomobil qəzası zamanı Tofiq Yaqublu digər maşının sürücüsünü və onun yanında olan həyat yoldaşını təhqir edib, vurub sürücüyə vintaçanla xəsarət yetirib. O, ittihamları qəbul etmədiyini bildirir. Tofiq Yaqublu səhhəti ilə əlaqədar sentyabrın 12-sində istintaq təcridxanasından City Hospitala köçürülüb. Yaşlı qadın Babadağdan paraşütlə tullandı. 100 yaşlı qadın çoxlarının cəsarət edə bilmədiyi hərəkəti ilə diqqət mərkəzinə düşüb.
Türkiye'nin Muğla şehrinde 100 yaşlı Dürüye Çakır paraşütle Baba Dağın zirvesinden tullanıp 100 yaşlı kadının paraşütle tullanış zamanı semadaki rahatlığı hamını təəccübləndirib. Yeyin, yeyin oğlum, şükürler olsun, sənə də şükürler olsun, Allah sənə də sağlık versin. Amin nənəciğim, harikasın. Ömürler versin, uzun uzun. Belə, bugünlük isə çatdıracaqlarımız bunlar idi. Gələn həftənin bazar ertəsi eyni saatda bizi izləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.